Salam, hər vaxtınız xeyirli olsun, aziz tamaşaçılar. Son məqamları, siyasi məqamları müzakirə edəcək. Ermənistanda prezidentin istifası, Paşinyanın son bəyanatı və bir Ukrayna məsələsindən də toxunacağıq. Bilirsiniz ki, orada da müəyyən gərginliklər yaşanır. Biz bütün bu məsələləri siyasi şərhçi, sabiq xarici işlər naziri Tofiq Zülfüqarovlu müzakirə edəcək. Tofan, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun. Və sağ olun, əslində təşəkkür eləyirəm və ilkin girişdən, yəni elə sualın məqamı da aydın olur məncə sizin üçün. Ermənistan prezidenti istifa verdi. Bir qədər sonra da Paşinyanın bir açıqlaması oldu ki, Ermənistan sülh sazişi imzalamağa hazırdır, amma danışıqlar olmalıdır. Yenə hansısa bir, onun bəzən olaraq belə sətir altı fikirləri olur. Bir fikri deyir, tərk fikində bir başqa bir istiqamətdə olur. Sizin mövqeyiniz maraqlı idi bu məsələyə bağlı. Xahiş edirəm şərhinizi. Buyurun. Birincisi onu qeyd etmək lazımdır ki, Ermənistanın prezidentinin İstifa getməsi ilk növbədə onu göstərir ki, Ermənistanda siyasi böhran davam eləyir. Və bəllidir ki, 4 il bundan öncə baş verən konstitusiya rəforması, yəni onlar respublika idarə etmə üsulunu dəyişdiriblər. Yəni Hı -hı. prezident idarə etməsini parlamentin idarə etməsi ilə əvəz eləyiblər. Və belə bir fikirlər mövcuddur Ermənistanda ki, bu aktual deyil, yəni prezident səlahiyyətləri bərpa olunsun və bu daha faydalı ola bilər. Təbii ki, bunların mənbai ilk növbədə baş-şehrə yaxın olan dairələrdir, çünki parlament respublikasında baş nazirin vəzifəsi ə elə bir daha zəif görsənir çünki ə, siyasi böhran olanda və yəni ya nəsavar olanda dərhal o STFA-ya göndərilə bilər. Hı hı. Prezident və səlahiyyəti əgər olsa onda deməli hansısa müddətdə seçilən bir siyasətçi olacaqdır. Hı hı. Yəni bu baxımdan burada göstərir ki Sarkisyanın sıxışdırması və demək olar ki onun ə, belə deyək İstifaya getməsinin bu və ya digər şəkildə e, e, belə deyək, vadar eləməsi ya da məcbur eləməsi onunla bağlıdır ki, o bir tərəfdən də Sarkisyan özü özünə bir belə deyək, daha nüfuzlu bir siyasətçidir, e, biznesməndir, e, imkanları var. Ə, Qərbdə və Yaxın Şərqdə onun bir çox ə, belə deyək, kanalları var idi ki, on, onların vasitəsi ilə xüsusilə siyasi mühitə belə deyək, ə, təsir göstərə bilərdi. Ona görə bunu aradan götürüblər. Mən isə bunu ə, bir siyasi köç kimi adlandırmaq istəyərdim, çünki Hı -hı. indi ə, siyasi elitada və məcəhəlin arasında köç əhval-ruhiyyəsi var və bunun dalğası indi gəlib çıxıb ə, prezident səviyyəsində çünki ə, Sarkisyan bu istəfanı xaricdə olarkən ə, ə, ərzəni yazıb. Yəni əslində qalsa gələcəyi heç şey, iyer Ermənistanla bağlamaq niyyətində deyil. Bütün əlaqələrini qırıb getmiş sayılır deyirsiz? Yox, şoranı. Çünki ailəsi də xaricdə yaşayır. Özü də uzun müddət xaricdə yaşayırdı və sair. Yəni onun Ermənistanla bağlıntısı o qədər böyük deyil. O biri tərəfdən də bir növ siqnaldır ki, Ermənistanın belə deyək, parlaq gələcəyini görmür. Ona görə deyir ki, Hı. yəni bu, bu bu səviyyədə də olan insan Hı. biz görürük ki, Ermənistanın gələcəyini görmədiyi görə Hı. oradan həm özü, həm də ailə üzvləri tam şəkildə demək olar ki, Ermənistandan çıxacaq. Mhm. Paşinyanın bəs bu ə, sülhə biz hazırıq. Amma danışıqlar olmalıdır, danışıqların prosesindən sonra bu ola bilər və eyni zamanda dəfələrlə onun belə bir bəyanatları olur, sülh istəyirik, amma biz deyir hazırıq. Bu hazırdısa, nəyi gözləyir və hansı danışıqlarda bunun məqsədi nədir? İbarətdir ki, zaman-zaman axonda dəyişiklik olur, siz də görmüsünüz onun fikirlərində. Bir fikri sabah bir başqa istiqamətdə yanaşması olur. Dəyişicilər görüntüsü yaradır. Əslində qalsa çünki baxın görün indi ə, bu bəyanatları qoysaq qırağa indi bəllidir ki ə, Azərbaycan öz ə, dövlət sərhədini bərpa elib və kontrol altına götürüb. Onun kontrolun altında nisbətdən olmayan bir hissə ermənilər yaşayan və sülh məramlarının nəzarəti altında olan bölgələr İndi isə Ermənistanın məqsədi nədən ibarətdir? O istəyir ki ə, qarşılıqlı şəkildə delimitasiya və demarkasiya prosesi baş versin, həmin bu hissədə. Bəli. Amma siyasi baxımdan Azərbaycan ərazi bütövlüyünü və suverenliyi tanymasın. Bəli. Ə, məqsəd ondan ibarətdir ki, o köhnə siyasətini, yəni ərazi iddialar əyədə e, o miatsum layihəsini Hı. təzə şəraitdə davam eləsin. Amma özünü sığortalasın. Yəni əslində qalsa onun məqsədi ondan ibarətdir ki, öz sərhədini təsbit eləsin və Hı. Azərbaycan indiki onların daha doğrusu Sovet vaxtında olan sərhədləri tanısin, amma o bizim sərhədlərimizi qismən tanısin. Yəni, yəni erməni xisləti bəli, yəni, mütləq özünü göstərir. Bəli, Çünki cənab prezident də vurğuladı, yaddınızdadır, dedi bəli, ki, bunlara inanmaq olmaz. Təfəllənəndə <laughs> vurğuluyor, yəni deyir siz onların deyir o yumşaq yanaşmasını görə bilərsiniz, amma qətiyyə ilə. Mən deyə yəni bilərəm ki, bizdə kimsə onlara <laughs> inanan var, amma e, biz başa düşməliyik ki, əslində qalsa delimitasiya və demarkasiya məsələsi onlar başa düşdüyü kimi e, belə deyək, nisbətən olsa öz e, e, sərhədlərini təsbit etməkdir. <laughs> Çünki baxın görəndə hərdən bir deyirlər ki, Azərbaycan ordusu göyə ki mövqeləri onların ərazisində qor. Bəli, bəli, bəli. Amma ə, bu qəribə bir ideyadır, çünki sən mənim sərhədlərimi tanımayan halda Hı. o bir tərəfi ondan ibarətdir, yəni bu belə deyək, siyasi mövqe. O bir tərəfi ondan ibarətdir. Öz sərhədini də sən tanımırsan. Çünki sərhəd nədir? Sən bu tərəfdən, mən bu tərəfdən tanımalıyıq. Sən mənimkini tanımayan da deməli sərhəddində olmur. Bəli. Yəni bu baxımdan bizə ə, bəziləri ittiham eləyənlər və tənqid edənlər, Fransa misal üçün rəsmiləri ki Ermənistanın ərazi bütövlüyünü biz tanımalıyıq, nəvə, hörmət etməliyik. Onlardan ıı, sual, sual, onlara sual verilməlidir. Bəs onların ıı, sərhədi hardadır? Çünki başlayan 1-2 il bundan qabaq Qarabağda gəlib bir bəyanat verdi ki, Ermən ırməyiz... Qarabağ Ermənistandır. Yəni sərhədləri O vaxtda olan tamas xətti Ermənistanın sərhədləri sayırdı. Bəli, bəli. Və ondan imtina olan bəyanatları biz hələ eşitməmişik. Yəni bu baxımdan o Bakının qırağında da sərhədləri hesab eləyə bilər. Yəni demək <coughs> <coughs> lazımdır ki, və biz o mövqeydəyik ki, indiki mərhələdə sən məni sərhədli tanımayanda, təbii ki, sənin sərhədində yoxdur və biz də yada salmalıyıq ki, yüzü bundan öncə Sovetlər vaxtında sizə Zəngizur, Göycə məhəlləsi və digər ərazilər verilibdi. Bəli. Qaçax bu sərhədlər orada keçməlidir. Aytdım. Yəni bu baxımdan indi gedən o belə deyək, bəyanatların səslənməsi ilk növbədə öz maraqlarını təmin etmək və beynəlxalq ictimaiyyəti aldatmaq həm də auditoriyası üçün işləyir məyənədə o da var yəqin ki. İmkan dairəsində çünki öz... kimisə aldatmaq bu məsələdə mümkündür. Amma əslində o, reallığı mənca bilid və başa düşməyə bilməz. Mümkün deyil o bunu gözəl bilir ki, reallıq nəyə ibarətdir. E və məcburdur o artıq o addımı atacaq. Bilirsiniz, e Ermənistanın siyasətçilərinin əsas problemi nədir? Çünki onlar hər şey başa düşürlər və başa düşürlər strateji baxımdan. Bəli. İndi vaxtın uzatmağı onların xeyrinə deyil. Mhm. Çünki taktiki baxımdan nəsa uda bilər. Məsələn, Paşidian və onun ətrafdakı, yəni 1 ay, 1 il, nə bilim 2 il uda bilərlər. Amma strateji baxımdan canab prezident öz müsahibəsində onu xüsusən qeyd elədi. Və dedi ki, biz gözləyirik Amma axırda elə olacaq ki, sizin xeyrinizə vəziyyət ə, yəni heç vaxt ola bilməz. Nəticə bizim xeyrimizə olacaq. Onda siz gecikmiş olacaqsınız. Təbii, sana. təbii, bəli. Təbii, sən sərhədləri, mənim sərhədləri tanımayanda öz sərhədini sual altına qoyursan. Bir məna. Və bizim tarixi əsaslarımız var. Hə. Qumanitar əsaslarımız var ki, biz Zəngizurə və Göyçəyə qarşılıqlı ə, şəkildə ərazi iddiaları irəli sürürük. Bəli, bilmirəm. Elədir, doğrudur. Bizim orada nə qədər əhalimiz yaşayıb ordan və ordan uzaqlaşdırılıb və bu günə qədər də onlar elə Onlar Teqrandan danışılırlar, kimlənsə danışılır. Bu yüz il əvvəl oldu. Doğrudur, bəli. Yəni indi bəli, o insanlar yoxdur ki, oradan çıxıblar. Amma onların Yo tarix faktlar var. Tarix faktlar var. var i̇nsanlar var, var ki, hansı ki, ki öz köklərini yadda saxlayır. Hər kəsə bəli var. Yəni bu baxımdan əgər sizin və siz ermənilər olaraq öz ərazi iddialarından el çəkməyi niyyətində değilsizsə, hə. deməli siz Pandora yaşayacağıqsınız və bu Pandora yaşayın içində sizin də problemləriniz mövcuddur. Və mən hesab eləyirəm ki, biz daha aktiv şəkildə onların ə, belə deyək, bu siyasəti ifşa eləyib açıq şəkildə ə, Zəngizur və Göyçayə aid öz istəkləri və siyasi həqiqətləri ortaya qoymalıyıq. Biz indi siz danışanda ə, Qarabağda o sülh məramullardan söz düşdü. Sülh məramlların fəaliyyətində narazılıq doğuran və haqlı narazılıq doğuran məqamlar var. Biz bunu müşahidə edirik. Fransadan seçkilərlə bağlı o ə, namizədlərin namizədin gəlib orada iştirak edib geri qayıtması, bunlar da narazılıq doğurdu. Siz necə hesab edirsiniz? Bu proses ümumiyyətlə bu sülh məramlların bir zamanı ərəfəsində. Bu nə qədər bu proses? Var, biz bunu belə müşahidə edəcəyik. Bunların bir düz yola gəlmə ehtimalı varmı, yoxsa biz hər zaman bu ağır rəjacını yaşayacağıq və biz bunu görüb hər dəfə biz nota verəcəyik, etiraz eləyəcəyik. Bunun bu prosesin gedişatını siz necə görürsüz? Bilirsiniz, əslində qalsa bu bölgədə mübarizə davam olunur. Hı -hı. Rusiya sülh məramlı vasitəsi ilə istəyir ki, o bölgədə müzakirə qalsın. Və müzakirə vasitəsi ilə bölgəni idarə eləsin. Necəki 30 ilin ərzində bu baş verirdi. Azərbaycanüst tərəfindən istəmir ki, orada hə, nəsə qalsın, münaqişə şəklində ki, onun ə, siyasətinə təsirlər göstərilsin. Yəni mahiyyət bundan ibarət. İndi biz görməliyik ki, bu münaqişəni saxlamaq üçün əsas element nədir? Erməni əhalisidir. Bəli. Amma ə, bu proseslər ə, gedişatı göstərir ki, ordan əhalinin axını davam olunur. Rusya öz imkanları daxilində gedib orada nə bilim evlər tikir, nə bilim qaydışı göyəki təmin eləyir, su təchizatını, kommunikasiya. Amma bu insanları saxlamaq. Çünki orada yaşayan insanlar fikirləşirlər ki, ki onu bu insanı, konkret insanı bir alət kimi istifadə eləyirlər gələcək siyasi oyunlarda. Və bu müharibədə göstərib ki, Rusiya köməyə gəlmədi. Onlar məğlub oldular. Tamam. Səbaqları hansısa şərait dəyişsə, bunları o Rusiyadakı deyirlər razmenny moneta. Yəni alət kimi istifadə edib qırağa atacaqlar. Həmişəki kimi. Ona görə bu nə, insanların axını davam olunacaq. Və münaqişənin əsas elementi günü-gündən azalır. Və biz onu gözləyək və gözləyək ki, nə vaxt bu kritik massası, e, yəni həcmi azalacaq Aha. və onda təbii ki, hansısısa siyasi addımlar atmağın vaxtı gəlib çıxacaq. Burada Zaten sülh məramlarının bir dövrü var, axı 5 ilin tamam olma ərəfəsində var ona qədər. Səbir taktikası hesab eləyirəm bu baxımdan daha üstünü. Bəli, yox. Eyni zamanda biz tənqid etməliyik bunların səhvlərini. Bu təziq artmalıdır onlara qarşı. Aha. Siyasi və ə, real təziqlər. Və bu real təzyiqlərin əsası nə olmalıydı? Ora qayıdan Azərbaycan dövlətinin infrastrukturası, insanları vəsər. Yəni biz orada güclənməliyik və bunun əsasında təzyiqi artırmalıyıq. Yəni əsas ə, vaxt faktoru var. Və bu tendensiyaları nəzərə alaraq biz hansısa vaxtda və hansısa məqamda hesab eləyirəm ki, ciddi addımlar atacağıq. Necə ki, müharibədə o ciddi addımlar atdı və Qardaşlar, onun ki, keçən dəfə 30 il ə, gözləməli olduq, amma mən heç də inanmıram ki, Yo, indiki o. vaxtı bu məsələdə mən görürəm ki, daha qısa bir müddətdə ə, bu məsələlər öz həllini cedişat tapacaq. Bəli. Cəhət özü də göstərir Bəli, proseslərin gedişatı. Bəli. Və ümumiyyətlə münaqişə zonasını o bölgədə saxlamaq Rusiya üçün sərfəli deyil. Mhm. Yəni Qarabağ zonasını deyir. Bəli. Əgər bölgəni idarə etmək istəyirsə Onsuz da sərhəd kimi mövzu var. Heç orda Ermənilərin saxlaması, əskərlərin saxlaması, bu xərcləməsi lazımdır. Sərhəd mövzusunda bu məsələlərini idarə etmək olar. Baxın görün Hindistan-Pakistan misalı. Böyük Britaniya vaxtıyla buna bənzər belə deyək, münaqişə zonaları yaradıb ki, idarə etsin bu bölgeyi. İndi isə sərhəddə bunların Ə, gərginliyi bir növ vasitədir ki, ə, üçüncü dövlətlər onları onlar istifadə zaman, edir. Zaman, zaman, yəni bu baxımdan bu məsələ daha ə, rahat şəkildə hesab eləyirəm sərhəddə həll oluna bilər Rusiya üçün. Və indi ki Rusiya heç də o Sovet İttifaqı deyil, onun imkanları azalır, problemləri çoxdur və mən hesab eləyirəm ki, bu məsələ daha qısa bir müddətdə öz həllini tapacaq. Russiya gərginlik o vəziyyətindən danışmışkən, bu gün Rusiya-Ukrayna arasında gərginlik yaşanmaqdadır, bəllidir. E, müharibə təhlükəsi və eyni zamanda e, Qərbin və ya Amerikanın burada silahlan təchizatında dəstəyi, Britaniyanın orada mövqeyi mü görsənir. Eyni zamanda Rusiyanın tədrisi görüntüsü ki, hə, təcizad eləyir. Bəli, hə, görüntü var. A, i̇ndi siz nə gözləyirsiniz bu prosesdə? Düzdür, Rusiya deyir ki, mən müharibə eləməyəcəm, müharibə ehtimalı görmürəm. Müxtəlif zamanlarda Düzdür, mövqelər dəyişir qarşılıqlı olaraq. Bəli. Bu gün dünən səf eləmirəmse Ukrayna prezidentinin də çıxışı oldu ki, yəni narahat olmayın, biz hazır nə gözləyirsiniz bu proseslərin gərginliyi zəifləmiş dediyiniz Rusiyanı oranın da təsir mexanizmini əlində saxlamaq üçün addım atacaq mı, o gözlənilən addım mı? Ə Məlumat ə və təbliğat müharibəsi artıq biz onu görürük Bəli. tərəflər arasında. Mhm. Amma mən fikirləşirəm onların ə, ə, bu təbliğat müharibəsi ə, real müharibəyə dəyişməsi mümkündür yoxsa yox. Aha. Baxın görün, əgər Ukrayna tərəfini götürsək, mən hesab etmirəm ki, onlar fikirləşirlər ki, hərbi cəhətdən o qədər üstünlüyü mövcuddur bunlarda ki, o Lugansk və Donetsk əyalətlərini müharibə aparıb özünə qaytarsın. Zaten olsaydı indiyənə qədər o prosesin bir şahid olmuş olardıq. Bəli, o, olmadı. Bir əsas məqamı götürək, hərbi hava qüvvələrin. Bəli. Eee onun Qərbdə olan tərəfdaşları göyəki onlara silah verirlər. Amma bu nə silahdır? Granatomet olan silah təbii ki ciddi sayılabilməz. E, hərbi hava qüvvələri olmayan bir ölkənin Gradiata Meyotun təəccüz eləməsi biraz gülməli idi. Deməli, nisim? deməli, ə, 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 qərbdə də olan tərəfdaşları bir növ ikili ə, oyun oynayırlar. Yəni onlar üçün zaten o qərbin belə addımları çox olub. O oyunlar bəlik, oynayıb müxtarif dövlətləri də bunu yaşayıb və əlini çəkib çətin vəziyyətdə qoyub, ortada meydanda qoyub çıxıb gediblər. Bu təkcə qərbin oyunları deyil. Bu ümeyəçi siyasətin ənənəsidir. Çünki bəyanatlar, şorlar çox olur, amma real addımlar atılanda və məqsədlər həmişə şey gizlənir. Məqsəd nədir? Hı -hı. Ukrayna Rusiya üçün narad edici faktor olmalıdır. Hı -hı. Amma ə, ə, Qərbdə də başa düşürlər ki, açıq müharibə Ukraynanın dağılmasına gətirib çıxaracaq. Yəni Hı -hı. bu baxımdan ə, ə, müharibə də lazımdır. Gərginlik olsun, davam eləsin. Rusiya tərəfindən baxanda, Hı -hı. O da çox maraqlıdır. Baxın, görün Qazaxstanda olaylar nə göstərib ki, küç vasitəsi ilə hansısısa belə deyək, işxalın məsələləri, siyasi məsələləri həll etmək mümkün deyildi. Yəni bu qüvvələri 2-3 min güclə yığıblar onları ordan-burdan gətiriblər. Axırda nə bilim, Ermənilər çörək zavodunu <laughs> qoruyurdular vəsait. Yəni bir az gülməli şeylərdir. Problem o Çörək zavodunun təhlükəsizliyi idi, yoxsa nə şey, idi? Əlbəttə. İndi baxın, görün bunu bu taktikanı əgər Ukraynaya şəmil edirik. Başa düşürük, bəli. Müharibə ola bilər, döyüşlərdə Ukrayna məğlub ola bilər. Yaxşı, tanklarla gəldilər, çıxdılar Kiivin mərkəzində. Sonra nəyisə. Sənə qarşı əhali tam şəkildə belə deyəsənə qarşı olacaq 100%. Başqa. Yəni bu ölkəni 40 milyonluq Fransadan ərazisi desən 2 dəfə böyük ölkə necə idarə edə bilərsən? Hansı pullarla, hansı imkanlarla? Bu insanları ə, yedizdirmək lazımdır, işi bərpa etmək lazımdır, işıq təchizatı və sair. Yəni bu ölkəni Rusiya indi götürüb ə, belə deyək, idarə edə bilər? Yox. He, yəni onda müharibənin mənası da yox. Zaten onun orada e, müharibə olsa belə xərcliyəcəyi o resurs özü olana qədər zəruri deyil. Heç o resurs da yoxdur hə, ortalıqda. Lab olsaydarsa xərciyib nə qazanacaqdı? Baxın görün 2 milyonluq armiya ordu var idi Sovetlərin vaxtında. Afqanistanda ə, bu da Afqanistana müdaxilə edib təxminən ə, ə, əskərlərin sayı 150 min idi vaxtlar vardı ki, təxminən bu qədər əskər saxladı. Amma kontrolu yox idi, nəzarəti yox idi, siyasi gələcəyi yox idi. Bu düzdür. Amerika Birləşmiş Ştatları götürür. 20 ilin ərzində nə qədər pullar xərcləyiblər? Bə. Axırda da onların çıxış oradan qaçmağı nə şəkildə oldu? Yəni biz başa düşməliyik ki, bəzən bizdə də deyirlər, ə, Rusiya ə, Sovet İttifaqı bərpa eləmək istəyir. Bunun ideologiyası yoxdur. Hansısı cəlb edici fikir var ki, biz sizlə istəyək ki, Rusiya bərpaoğunuz. Xeyr, əlbəttə. Hə. O mümkün ola bilməz. Bir mənalı yox. <laughs> yoxdur. Yoxdur. Bizdə yox. Təsvir eləmlər insanlar hə, onu. Təbi. Cünün Nəyə cününün. görə? Hə, əlbəttə. Yəni burada tutaq ki, gəldilər tankla, əskər də ilə, sonra. Nə qədər? Nə qədər? Nə nəticə nə olacaq? Heç nə, sıfıra bərabərdir. Yəni bu mümkün olan şey deyil. Eyni. Və hətta futur vaxtı ilə onun çox məşhur bir ə belə deyə sözü olub. O deyib ki ə, Sovet İttifaqının dağılmasını peşman olmayan insanın ürəyi yoxdur. Sovet İttifaqının bərpasını istəyən ağlı yoxdur. Yəni Bütün Rusiyada bu, cavabını zaten özü verir. Ə, özü verir. Hə, hə. <laughs> yəni bu baxımdan biz görürük ki bizim iqtisadiyyatda, ümumiyyətlə iqtisadiyyatda müxtəlif belə deyək, ə, ə, təbliğat təxribatları ara sıra atılır. Və ee insanları belə deyək, naradçılıq əhval-ruhiyyəsi yaratmaq üçün məqsəd qüdülür. Biz gərək bu məsələlərdə ayıq olaq, öz maraqlarımızı çox dəqiq bilək və irəli gedək. Çox son yekunlaşdırmaq istəyirəm, təəssüfüm Ukrayna ilə bağlı. Hə, son e, gördüyünüz mənzərə nə olacaq? Bu nə ilə bitəcək? Yəni necə təsəvvür edirsiniz bunun bitməyini? Üzə düzdür, bu gün diplomatları çıxarddılar. Bu da o görüntülərdən biridir. Çəkirlər e, yenə bəyyətkim məsələyə qayıdırıq da. Ordu bili, yalandan təcrizat görüntüsü yaradır. Son nə olacaq? Nə qədər çəkəcək bu proseduru ümumiyyətlə? Necə düşünürsüz? Sonu kimsə nə isə istədiyini nail olmalıdır da, əhəldə bu. Ukrayna Qərb və Rusiya arasında Hı. gərginliyin ən əsas və böyük bir hissəsidir. Bəli. Amma digər mövzular da var. Aha. Əsas mövzular nədən ibarətdir? Rusiya indi narahatdır ki, ə, Nüvə silahların orta mənzilli daşıyıcıları onları onlar Rusiyanın mərkəzlərinə çox yaxındır. Yəni uçuş vaxtı bəzən deyirlər 5 dəqiqə, 7 dəqiqə və s. və ə, belə bir mövqe formalaşıb ki, bu bizim üçün böyük bir təhlükədir. Hansısə Qərb ilə razılaşma əldə olunmalıdır ki, Bunların uçuş, eee, belə deyək, vaxtı hansısa məhdudiyyət götürürsün. Məsələn, 10 dəqiqədən çox ya da 15 dəqiqədən çox. Bunu mütəxəssislər bilərlər, yəni. Təbii ki. Yəni bu danışıqlar var. İndi e, eyni zamanda bununla paralel olan bir mövzu var ki, e, NATO genişlənsin ya da e, daha genişlənməsin. Yəni üzvlük ayrı, amma mən dediyim silahların yerləşməsi ayrı bir mövzudur. Üzvlük problem yaratmır əslində qalsa. Çünki Baltik yany dövlətlərdə üzvlük mövcuddur 10 ildən çoxdur. Amma onlara üzvlük icazə verilə e, verilməyin şərtlərdən biri ondan ibarətdir ki, e, orada e, zərbə və nüvə daşıyıcı e, vasitələr yerləşməsin. Yəni əsas məqsəd budur Rusiyan. Və hesab eləyirəm ki, indiki mərhələdə Qərb də hazırdır bu cür e, formada Razlaşma. hansısa razılaşma əldə eləsin. Çünki Rusiyanın neytrallığı Qərbə çox ya, e, lazımdır. Nəyə görə? Çünki Amerika Birləşmiş Ştatları və ümumiyyətcə Qərb əsas dünyada rəqibini Çin görür. Və bu gələcək e, qarşıdurmada Rusiyanın mövqeyindən çox şeylərlə əslidir. Və bu baxımdan Rusiyanı bu və digər şəkildə ə, belə deyək, razı salmağı prosesi indi baş verir. Və nəticəsi ə, bu ə, belə deyək, razılaşma olacaqdır. Yəni üzvlük icazə veriləcəkdir, amma silahların ə, ə, yerləşməsi, mən dediyim növbədar silahların silahları, onları hesab eləyirəm hansısa ə, qadağalar qoyacaqdı sazış şəklində. Təxminən belə. Təbə mində təşəkkür eləyirəm studiyamıza gəldiyinizə görə, maraqlı müzakirəyə görə və ətraflı çıxışınıza görə. Təşəkkür eləyirəm. Biz Ermənistan-Azərbaycan münasibətlərində yaşananlar və eyni zamanda həmzamanadə ilə bir çox məsələlər, Qarabağ regionu ilə bağlı, sülhməramlarla bağlı bir çox məsələləri topla eyni zamanda Ukraynada olan gərginlikdə müzakirə elədik. Qonağımız siyasi şərhçi, sabiq xarici işlər naziri Tofiq Sülfüqarov idi. Diqqətinizə görə təşəkkür eləyirəm.